ailələrimiz soyqırma uğrayır, millətimiz soyqırmaya uğrayır. Uyğurlar bizim qardaşımızdır, bizim bir parçamızdır. Biz susa bilmərik. Bütün dünyaya etiraz edir, amma Azərbaycanda hələ səs çıxarılmır. Niyə? Hökumət özü bizə dəstək olmalıdır. Bugün bir qrup ictimai fəal Çin Xalq Respublikasının Bakıdakı səfirliyinin önündə etiraz aksiyası keçirib. Məqsəd çinlilərin Uyğur türklərinə qarşı törətdikləri vəhşiliklərə etiraz etməkdir. Aksiya iştirakçıları bildiriblər ki, sosial şəbəkələrdə yayılan videolardan da görünür ki, Uyğur türklərinə qarşı ciddi vəhşiliklər törədilir. Bütün bu hadisələr dünyada yaşayan türklərin etirazına səbəb olub, amma Azərbaycan hökuməti bu məsələdə nədənsə susqunluq nümayiş etdirir. Aksiya səfirliyin önünə solmuş qərənfillərin qoyulması və Uyğur türklərinin bayrağının qaldırılması ilə sona çatdı. Uyğur türklərinə qarşı Çinin həyata keçirdiyi soyqırımı pisləmək, bu soyqırıma etiraz eləməkdir məqsədimiz. Biz hamıya müraciət eləmişik. YouTube kanalı ilə, Facebook ilə, mətbuatla, sosial şəbəkələrlə hamıya, bütün millətimizə müraciət eləmişik. Nədir bəs bu biganəlik? Nəyə görə gəlir? Çünki Azərbaycanda türk tarixini, türk millətinin tarixini dərindən bilmirik. Türk olduğumuzu hiss etmirik. Azərbaycanlı milləti adıyla beyinlərimizi ilə yuyublar, yıxıblar ki, bizi ana türk millətinin kültüründən ayırıblar. Bugün Uyğurda Uyğurları millət kimi kütləvi şəkildə soyqırma uğradılar. Eyni proses Ermənistandakı türklərə qarşı həyata keçdi. Eyni proses İrandakı türklərə qarşı həyata keçdi. İranda da kimi Azərbaycan kütləvi şəkildə dilini yasaq edirlər, həbsxanalara salırlar, haqlarını vermirlər. Uyğurların dilini yasaq edirlər, milli kimliyindən uzaqlaşdırırlar. Din və vicdan azadlığı pozulur, həbsxanalarda işgəncə çəkir. Bütün bunlar nə deməkdir? Nədən türk millətini hər yerdə məhv edirlər? Və biz bu qərənfilləri də gətirmişik ki, Uyğur xalqının şəhid olmuş Uyğurların xatirəsinə. Bu da bizim Uyğur bayrağımız. Bu da bizim Uyğurumuz. Uyğur dövləti müstəqil dövlət olacaq. Uyğur dövləti müstəqil dövlətdir. Çin Uyğurustanı, Doğu Türkistanı işğal eləyir. Çin işğalçı dövlətdir. Qatildir. Uyğur millətinin bayrağı heç vaxt etməyəcək. Türk millətinin bayrağı heç vaxt etməyəcək. Bir gün Çin çəkiləcək. Bir gün Çin o ölkələrdən çəkiləcək. Uyğur türklərin müstəqil dövləti qurulacaq. Uyğur türklərin azadlıq mübarizəsinə dəstək olmalıyıq. Səs verməliyik.